Mən burdan sizin efirinizdən demişəm, o taxta başlar artıq yazırlar ki, 2-3 dənə nə bilim orda məhəllə alır Rusiya, burada deyilir Cəfərov hazırlanır, adımı dəyişim. Hazıram mən, bax. Musavat efirinin, Musavat televiziyasının efirində bir daha deyirəm. Təki sizdən olsun, adımı dəyişəcəm, narahat olmayın da. Siz də yeri gəlmişsən, Moskvadasınız, nə bilim o Rusiyanın şəhərlərindəsiz. Adınız, soyadınız indidən dəyişin. Siz Putinın sevimli bəndələrisiz axı. Siz ona səhərdən axşamaq kimi Slava Rossiya, muzhik Mujik də muzhik Putin, Gazmanovskiy kimi bular da səhərdən axşamaq kimi özləri deyib, özlərini alqışlayırlar. Familiyasını dəyişib, Musayev əvəzinə başqa familiya qoyub. Mustafazadə qoyub. Elə bunu Misha Misha qoydu, familiyası. Əgər bu qədər bəli. Ya bilirsiniz nə? Gələn verlişdə birində bunlara bir verliş şəhs edilmək lazımdır, Sənicxan. Olağan dediklərin və hörmətli tamaşaçılara izah eləmək lazımdır bu taxta bax görən nə deyir. Uh -huh. Erməni, deməli atası, anası bəlli olmayan Rövşən Əliyev yox ha, Ali, Ali Aliyev. Əliyev adlı bir uh -huh. deməli e, murdar məxluq var, Rusiyadan uh -huh. ötrür. Artıq bizim qadınlarımız onun üstünə gedir. Mən hər dən belə maraq üçün baxıram, uh -huh. görüm hansı fikirlər var. Qadınlar onun üzərinə gedir ki, ay ermənindən əmələ gələn elə belə də yazırlar ona. Sən nə istəyirsən he bu? E, belə sənə xoşdur. Putin azlı soyadı da dəyişdi. Bu bədbəxt, bədbəxt. Var elə bir adam bizim də var belə şəhərlərin içində görürəm o adamı. Sərinçxanım, yenə deyirəm, 100 Rövşən Ali Əf. İndi familalar o təyarlı dostlardan 100 də öz üzür istərim. Yəni Cəfərov soyadında da və yaxdakı Sərinç Tərmangızı soyadında da yəni adamlar çox. Soyaddan yox, hər evin o soyadda yaşayan insanı gedir. Amma, yəni bilirsiniz, baxırsan Baxtiyar Seyfullayev yazır. Rus sində yazır. Bir düz əməllinə yazsa. Mən 4 il Rusiyada belə deyim ki, Rus təsiri almışam sonra SSR dövründə sınıq rus dilin. Bu nə Azərbaycan dilidir, nə Azərbaycan dili normal bilir, nə rus dilin normal bilir. Bu belədir, Abrazovskidir, qocaqış. Po-russki ya pishu. Natasha, <gülüyor> <gülüyor> Natasha ty prishol? <tıprışı> <laughs> Natasha'nın bir tayıydı, biraz erkək tayıydı. Başa düşürsüz? Və nəticə itibarlıdır. Bu cür adamlar da bu müharibədə bir daha üzə çıxdılar. Azərbaycanın, ölkəmizdəki bu rus, deyirik, 5-ci kolon deyirik, rus sevdalları deyirik, onların ə, demək, bir növ burdakı dediyiniz nümayəndələridir. Satqın yığınağıdır. Onların hə. bir qram Azərbaycanı soyadlarından başqa heç bir aidiyyəti yoxdur. Düzdür. Tamaşaçılarımız da deyirlər, Putin'in fanatları da onlar, bəz deyirlər, adınızı dəyişin, Sergey Andrey qoysunlar onlar deyirlər. Təqib Yo, edirlər. Yox, onları məhrum eləmək lazımdır. İti qovan kimi olmaq lazımdır. Mənim xalqımın, dövlətimin ağır günündə sən gedib Putinə dəstək verirsənsə və sən onun tərəfinə tutursan, sən rusun ən belə deyildi, yaramazının yaramazısısan. Doğur, ondan da. Mənim bəcə, üçün bə, İvanovu bilirəm ki, İvanovdur. Amma belə deyildi, Mustafazadə, Əliyev, Musayev soyadını daşıyan bir gədəçələr, gədəçələr. Doğur. Seyfullayevlər, nə bilim, nə nə itbişi soyad. Hə dəyişin də soyadınızı. Doğur. Şinin adı olar. Fikir verin Səvinç xanım. Samsung, Samsung. Nə bilim, qarışoq, üzr istirəm ifadəyə görə. Bəlimdə, yəni fake adlarla, düz deyirsiz, fake adlarla. Yox, bu adlar botlar, bu trollar uh -huh. heç həyatda da bir adam ola bilməyiblər. Birisi ağzına gələni yazır. İndi 2 uh -huh. dəqiqədən sonra onları tutaq ki, xüsusi xidmət orqanları müəyyən edəndən sonra dönürlər quzu balasına.